Akşin Bey, bugün Emli Liqada ilk oyununuzu keçirdiniz Qarabağa qarşı. Bu oyuna çox yaxşı hazırlaşmışdınız. Qollu bir qarşılaşma oldu. Ancaq komanda məğlubiyyətlə üzləşdi. İlk oyun haqqında fikirləriniz? Rəqib komandanı təbrik edirəm. Güclü bir oyun oldu. Təbii ki, bu son deyil. Qabağda oyunlarımız var. İnşallah bundan sonra Qarabağ qazanır. O birisi oyunda da Şərur ilə Şamax arasındakı hazırlıq qarşılaşma davam edir. Onlar bölgə komandalardır, yəni region komandalardır, qapalı qutudurlar. Səncə sizi nə gözləyir? Yəni belə deyək də, ilk oyundan sonra ruhdan düşmüsünüz, yoxsa hələ də hədəfləriniz eyni olaraq qalır? Xeyr, ruhdan düşməmişik. Yenə dediyim kimi, oyunlarımız var, inşallah bundan sonra Qarabağ qazanacaq. Məşq gələcəkdə yaxşı olar.